Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər, 10-cu sinif proqramasından, trigonometrik dərinliklər mövzusundan belə bir sual qeydə aldım. Buraxılış imtihanı, qəbul imtihanı və yaxud milli imtihanına hazırlaşanlar üçün nəzərdə tutulur. Əslində, normal sualdır, sadəcə sualın görkəmi gözəl idi deyə qeydə aldım, yəni çətin sual deyil. Gəlin baxaq. Sinus px böl x minus 1 bərabərdir 0. Bu bir tənasüb tənliyidir. Yəni çarpaz vursaq və yaxud hər iki tərəfi x minus 1-ə vursaq, yəni sinus px bərabərdir 0 alınır, düzdürmü? Yəni bunu 0-ı x minus 1-ə vuranda. Amma kənarda məxrəci 0-dan fərqli götürməyi unutmayaq. Bax, onu unutmayaq. Niyə? Çünki bilirik ki, məxrəc sıfıra çevriləndə kəsr mənası olmur. Ona görə rasional tənliklərdə, yəni kəsr rasional tənliklərdə mütləq məxrəci sıfırdan fərqli götürməyi nəzər almaq lazımdır, unutmamaq lazımdır. İndi isə trigonometrik tənliyi davam edək. Bilir ki, bu xüsusi haldır və argumentin, yəni px-ın pikaya bərabər qalması lazımdır. Çünki sinus sıfırı pikalarda alır. Hər iki tərəfi p-yə bölsə, x bərabərdir k alınır. Və biz bilirik ki, k daxildir z-ə. İlə maraqlı məqam da indi başlayır. Yəni, k bərabərdir 0. O zaman x bərabərdir 0 alır və bu cavabdır və 0 doğrudan da, yəni 0 dərəcə olaraq 0, 2 pi parçasına daxildir. Onu qəbul edirik. K bərabər 1 olarsa, yəni K-ya tam ədədlər qoyuruq, çünki yenə deyirəm K daxildir Z. K bərabər 1 olanda X bərabər 1 olur. Bu isə nədir? Kənar kökdür. Niyə? Çünki yuxarıda qeyd eləmişik ki, X 1-dən fərqli olmalıdır. Ona görə o cavab deyil, amma biz yenə davam edirik. K bərabər 2 olanda, K bərabər 2 olanda, yəni burada K-ya 2 qoyanda, x bərabər 2 olur. Bəs bu, 0-2 parçasına daxildir mi? Bəli, niyə? Əslində, 2 radiyandır, gördüyünüz kimi, ədəddir. Yəni, biz onu dərəcəyə çevirməliyik. 1 radiyan 57 dərəcədir. 2 radiyan isə 2 vur 57, 114 dərəcə olur. Belə baxanda, əlbəttə ki, 114 dərəcə 0-2 parçasına daxildir. Yəni, 0-360 dərəcə parçasına daxildir. Deməli, onu qəbul edirik. Davam edək. Ta parçanı aşana qədər. K bərabər 3 olanda x bərabər 3 olur və o da radiyandır. 3-ü 57 dərəcəyə vuranda 171 dərəcə olur və o da doğrudan da 0-2 pi parçasına daxildir. K bərabər 4 olanda x bərabər 4 olur. Orada da 4-ü 57 dərəcəyə vuranda olur 228 dərəcə. Düzdür. Və o doğrudan da 0-2 pi parçasına daxil olur. İndi K bərabər 5 olanda 6-ya qədər gələcək səhvlənmirəmizə. K bərabər 5 olanda X bərabər 5 olur və onu da 57 dərəcəyə vursaq 285 dərəcə olur. Və o da daxildir 0-2 pi parçasına. Onu da qəbul elədik. K bərabər 6-da pay olur. X bərabər 6. Onu da 57 dərəcəyə vuranda olur 342 dərəcə. Düzdür? Düz hesabladım. Bu da 0-2 pi parçasına daxildir. Burada artıq qırılır. Niyə? Çünki K bərabər 7 olanda o artıq 0-2 pi parçasına aşacaq. Ona görə indi isə gəlin sayaq. Bax, 1, 2, 3, 4, 5, 6. Deməli, tənliyin neçə kökü var həmin parçada? 6 kökü var. Cavab 6-dır. Bu qədər. Misalımız bitdi. Bilirsiniz ki, bu qısa videolarda ev tapşırığında olur. Bu isə sizin ev tapşırığınızdır. Dəftərə yazın, həll edin və şərhlər bölməsində mənə göndərin. Bu qədər. Ümumiyyətlə, şərhlər bölməsində öz fikirlərinizi misal haqqında və yaxud
öz fikirlərinizi ayrı mövzuda da ola bilər. Yazmağı unutmayın. Sevə-sevə oxuyuram. Sağ olun, sizə uğurlar.